Ukrayna Silahlı Qüvvələri HIMARS raketləri vasitəsilə Xerson vilayətində bütün böyük körpüləri məhv edib, yalnız piyada keçidləri qalıb. Bu da Rusiya qoşunlarının silah tədarükünün və Kırım ərazisindən şəxsi heyət göndərilməsinin qarşısını alıb. Məlumatı Kakhovka qoşunlarının operativ qruplaşması yayıb. Ukrayna Cənub Dairəsinin müdafiə qüvvələrinin mərkəzinin rəhbəri Natalya Qumenyuk isə Ukrayna ordusunun Cənub cəbhəsinin əksər istiqamətində hücuma keçdiyini bildirib. Son məlumata görə Ukrayna ordusu Xersonda düşmənin birinci müdafiə xəttini yarıb. Ərazidə olan Rus desantçıları isə döyüş mövqelərini tərk edərək qaçıblar.